Prezident İlham Əliyev Ucar rayonunun Üsüslü Təzə Şilyan Bərkşad Bağban Yuxarı Şilyan Bayatqazyan avtomobil yolunun tikintisi ilə bağlı bəzi tədbirlər haqqında sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sərəncamla 29 min nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Üsüslü Təzə Şilyan Bərkşad Bağban Yuxarı Şilyan Bayatqazyan avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.26.12 yarım bəndinə uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 10.1 milyon manat ayrılıb. Son olaylar bir daha göstərir ki, Ermənistan rəhbərliyindəki şəxslər 10 noyabr sazişinə əməl etmək niyyətində deyil. İnsidentlərin çoxalması Azərbaycanın qəti addımlar atması ilə nəticələnəcək. Bu sözləri publikasiya açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Ekspert bildirib ki, Azərbaycan ordusu yaxın saatlarda əməliyyatlara başlayacaq. Rusiya sülh məramlarının müvəqqədə yerləşdiyi Azərbaycan ərazisində getdikcə artan atəşkəs pozuntularının çoxalması ölkəmizi qəti addımlar atmağa məcbur edir. Bu təxribatlar cavabsız qalmayacaq. Biz yaxın gün və ya saatlarda Azərbaycan tərəfinin adekvat cavablarını müşahidə edəcəyik. Yəni, antiterror əməliyyatlarının başlaması elə də uzaqda deyil. Bir gündə 9 dəfə atəşin pozulması Azərbaycana qarşı ərazi iddialarının yenidən baş qaldırılması mənasına gəlir. Təxribatların çoxalması həm də orada xidmət edən əsgərlərimizin də həyatına təhlükə yaradır. Buna görə də ölkəmiz düşmənin atəş nöqtələrini darmadağın etməli və həmin ərazilərdə bayrağımızı qaldırmalıdır. Prezident İlham Əliyev Nazirlər Kabinetinin məlum müşavirəsində Rusiya tərəfindən ciddi iradlarını bildirmişdi. Görünür, General Volkov ona ünvanlanan bəyanatlardan düzgün nəticə çıxarmayıb. Belə təxribatların çoxalması növbəti Fərrux zəfərinin təkrarlanması ilə nəticələnəcək. Deyə hərbi ekspert bildirib.